Bəli, ailənizi qoruyun, evdə qalın. Şuar altında Gəncə Şəhər Təhsil İdarəsinin təşkilatçılığı ilə yardım aksiyası baş tutub. Şəhərin orta məktəblərində oxuyan valideynlərini itirən şagirdlərin, imkansız, əlil, şəhid ailələrinin üzvü olanlara ərzaq sovqatları paylanılıb. Kifayət qədər təqdirə layiq addımın, əməlin, təfərrüatlarını əməkdaşlarımız canlandırıblar. Birlikdə seyr edək. Gəncə Şəhər Təhsil İdarəsinin dəstəyi ilə yardım köməklər göstərdi. Bu da mütəmadi olaraq bu yardımlar davam etdiriləcək. Buyurun. Təhsil idarəsi tərəfindən sovqatlar az təminatlı insanlara, hər iki valideynini itirən şagirdlərin himayəçilərinə, şəhid ailələrinə verilib. Ərzaq payları gündəlik qida məhsullarından və gigiyenik vasitələrdən ibarət olub. Maarifləndirici söhbətlər zamanı xüsusi karantin rejimi qaydalarına əməl etməyin vacibliyinə toxunulub. 18 nömrəli məktəbin valideyniyəm. Qızım 8-ci sinifdə, oğlum 5-ci sinifdə oxuyur. Mən bu təhsil idarəsinə çox təşəkkürümü bildirirəm, öz razılığımı bildirirəm. Valideynlərə belə bir köməkliyi eləyiblər. Hər iş könüllü həyata keçirilir. O cümlədən məktəb direktorları öz məktəblərində oxuyan, bu zəif imkanlara malik olan ailələri daha yaxşı tanıyırlar. Ona görə də həmin ailələrə birbaşa yardım göstərilir. Belə aksiyalar dəfələrlə keçirilib başqa səhvkədə. Ancaq bu koronavirusun yuğan etdiyi devirdə insanlar ki, hansı karantin rejimində yaşayırlar. Ona görə ərzaq çətinlikləri olan ailələrə biz bu köməkliyi göstəririk. Eləcə də məktəblər üzrə bir qrup şagirdin ailələrinə də ərzaq bağlamaları aparılıb. Fərdi söhbətlər zamanı sağlamlığın təminatı baxımından evdən çıxmamağın vacibliyinə diqqət yönəldilib. Koronavirusla əlaqədar sizə də yardım edək, evdə qalın, özünüzə baxın. Və hər zaman sağlamınızı düşünür. Təhsil idarəsi tərəfindən elədiyiniz yardımlara görə çox sağ olun. Allah bunu sizi qiymətləndirsin. Allah Taala bu bəlaları xalqımızı, millətimizin üstündən götürsün. Çox sağ olun. Ailənizi qoruyun, evdə qalın. Şüarı ilə reallaşan yardım aksiyası zamanı 46 ailəyə sovqat paylanılıb. Elnur Vahidoğlu, Kamran Laizadə, Gəncə.